Ukraynaya durmadan raket zərbələr endirilir. Ancaq bu vəziyyət yerli əhalini evlərindən, şəhərlərindən çıxmağa məcbur eləyə bilmir. Kievin Podolsk rayonunda qeydə alınan görüntülər bunu deməyə əsas verir. Belə ki, əraziyə raket atılma anı kameralara düşüb. Videodan görünür ki, mərmi küçə ilə gedən axıl kişinin bir neçə addımlığına düşür. Son anda ölümdən xilas olan Ukraynalı sadəcə istiqaməti dəyişərək yoluna davam edir.